Şərqdə sərhəddə Ermənistan tərəfindən mövqelərimiz yenidən atəşə tutulub. Bugün saat 05:50-də Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə iki ölkənin şərti sərhədində vəziyyətin gərginləşdirilməsi və sabitliyin təmin edilməsi məqsədilə Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülməyib. Ermənistanın hərbi rəhbərliyinin şərti sərhəddə son 5 ayda hökm sürən sabitliyin pozulması və vəziyyətin yenidən nəzarətdən çıxmasına yönəlmiş bu kimi təxribatlara yol verməməyə çağırır. Bu əməlləri törədənlərin isə müəyyən edilərək cəzalandırılmasını tələb edirik. Müdafiə Nazirliyinin açıqlamasında belə deyilir.